Ümumiyyətlə bugün dini gözəl təqdim eləməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmaata çatdırırıq. Əməli pis olan, rəftarı pis olan dindarlar bəzilərində din haqqında yanlış təsəvvür yaradır. Və görürsən, yaxşı adamlar yaxşıdır, ona görə dinə gəlmir ki, bu hərəkətləri, əməlləri görür və yaxşılıqları onların dindən uzaqlaşmasına səbəb olur. Və yaxud da bəzi insanlar var, din haqqında səhv məlumat verilib onlara. Səhv sözlər eşidiblər. O səhv sözlər yanlış təsəvvür formalaşdırıb və baxır ki, dinlə bunun arasında uyğunsuzluq var. Bəzi müsbət keyfiyyətlər bəzən insanın dinə yönəlməsinə mane olur. Qəribəsi budur. Digər tərəfdən bəziləri müsbət xüsusiyyətlərinə görə dindar olur. Bəziləri isə mənfi xüsusiyyətləri səbəbindən dindar olur. Bəzi insanlar var ki, onlarda olan mənfi keyfiyyətlər onları dinə yönəldir. Bunlar da din haqqında yanlış təsəvvürdədirlər. Din vasitəsilə hansısa şəxsi mənfəət əldə eləmək niyyəti güdürlər. Və bunlar sonda mütləq dinə zərbə vurur. O insanlar ki, mənfilikləri onları dinə yönəldir. Məsələ, bilirsiniz, çox sadə deyil ki, dinə gələnlər yaxşıdır, dinə gəlməyənlər pisdir. İndi belə bir qəzavət eləmək çətindir. Bəli, dinə gəlməyənlərin bir qismi çox pis insanlardır və pislikləri səbəbindən dinə gəlmirlər. Amma eyni zamanda dinə gəlməyən insanların yaxşıları da var, çoxdur ki, yaxşıdırlar deyə dinə gəlmirlər. Çünki din haqqında səhv təsəvvürdədirlər. Dini düzgün tanısalar, onlar dindən kənarda qalmazlar. Və eyni zamanda bir adam dindədirsə, mütləq demək olmaz ki, bu yaxşı adamdır. Bəzi adamlar xəbisliyiləri səbəbindən dinə daxil olurlar ki, öz mənfəətinə din vasitəsilə çatsınlar. Ona görə də biz dinə gəlmiş insanları gərək düz tanıyaq, görək bunun hansı xüsusiyyəti bunu dindar eləyib, hansı səbəbdən bu dinə üst tutub. Və dindən uzaq olan adamların da şəxsiyyətini təhlil eləyə görə nə səbəbdən bu dindar deyil? Hansı səbəbdən? Ondan sonra biz rahat qəzavət edə bilərik. Ondan sonra biz rahat hökm çıxarda bilərik insanlar barədə. Bir adam dindən uzaqdırsa deməyək dərhal pis adamdır. Görək dindən uzaq olmaqsa bunun xəbisliyindən, çirkinliyindən qaynaqlanır, yoxsa bunun nəyisə düz başa düşməyib. Yaxşı adamdır, amma dini düz başa düşməyib. İnsanlar haqqında qəzavət eləyəndə tələsməyək, tez hökm çıxartmayaq, alnını səcdəyə qoyan adamdırsa yaxşı adamdır, dini qəbul eləmirsə pis adamdır. Bu qədər sadə deyil məsələ, biraz mürəkkəbdir. Bəlkə nəyəsə başa düşməyib. Dindarları da təhlil edəndə görək qəlbindəki səfa və səmiyyət, səmimiyyət, paçlıq onları dinə yönəldib, yoxsa başqa məqsədi var. Hansısa şəxsi mənfəət güdür dinə gəlməkdə. Bir misal çəkim tarixdən bir nəfər haqqında. Məsələn, əvvəl ümumi qayda deyim, bəzi insanlar var ki, çox mənfəət pərəst adamlardır, çox həris insanlardır. Ancaq mənafələri üçün yaşayırlar, öz şəxsi mənafələri üçün. Və bəzən də belə adamların dinə rəğbəti olur, bu mənfəətpərəst adamların. Niyə görə? Çünki dində ədalət var. Ədalətin çəkisi çoxdur dində. Bu insanlar çox zaman ədalət şüarı ilə dinə gəlirlər. Dini hökmlər içində buna sərf eləyən ədalətdir. Ədaləti niyə istəyir bu? Cəmiyyət üçün istəmir. Ədaləti şüar eləyib, mənfəətə çatmaq istəyir.
Dini hökmlər içində mənfəətə istinad eləyir, bilir ki, din vasitəsilə öz mənfəətinə çata biləcək. Ədaləti əlində şuar eləyib, haqq tələbliyi əlində şuar eləyib, öz mənafiyini təmin eləyəcək, öz mənfəətini təmin edəcək. Din belə adamlara çox kömək eləyir. Dini oyuncağa çevirib, oyuncaq deyəndə vasitəyə çevirib din vasitəsilə, çünki bunu ancaq mənfəət düşündürür. Mənfəətə çatmaq üçün də ədalət tələbliyi ortaya atır. Ədalət tələbliyin də ən gözəl mexanizmi, hədisləri dinimizdədir. Bu dinə gəlir ki, ədaləti şuar eləyib öz mənfəətinə çatsın. Onlar dinə gəlir, dində olan ictimai ədalət prinsipini bayraq eləyir. Amma ictimai ədaləti cəmaat üçün istəmir. Ədalət vasitə olsun ki, ədalət ədalət desin, əlinə bir şey gəlsin, özü nəsə əldə eləsin. Və bir gündə din vasitəsilə mənfəətinə çatır, istədiyinə çatır. Ondan sonra dinə zərbə vurur və dini tərk eləyir, çıxır. Bu insanlar tarixdə olub ədalət şuarı ilə dinə zərbə vuran insanlar. Ədaləti ancaq özü üçün istəyən adamlar. Adamlar var, başqalarına deyir, ədalətli ol, özünə çatanda. Özü amma rəftarında başqalarına qarşı ədalətə riayət eləmir. Ədalət bunun üçün bir şuardır ki, buna nəsə çatsın. Nəsə bəxş etmək məqamında öz ədalətə riayət eləmir. Və belə adamlar üçün din ən gözəl vasitədir. Ədalət şuarı ilə öz maraqlarını təmin eləsinlər. Hurqus ibn-i Züheyr tarixdə bir insandır. Adı İslam tarixində də qeyd olunub o insanın. Bir gün gəldilər Peyğəmbərin yanına bunun dindarlığını tərif elədilər. Cəmaatın da bir qisminin, bir çoxunun ağlı gözündədir. Biraz dindarlıq ədasından çıxırsan, bəziləri məst olur. Maşallah bu əxlaqlı qardaşdır, dindar qardaşdır. Filan qardaşdır, sonra birazdan sonra həmin o dindar qardaş bir dənə zərbə vurur bunun özünə, dinə təəccüblə baxır. Ağlı gözündədir. Belə ağlı gözündə olan adamlar gəlib bunu Peyğəmbərin yanında təriflədilər ki, filan kəs maşallah möhkəm dindardır. Əqidəli qardaşdır, müasir dillə desək. Mömin qardaşdır, filandır, təqvalıdır, filan. Peyğəmbər sakit tərzdə cavab verir ki, mən onu tanımıram. Peyğəmbərin tanımıram sözündə bir başqa da hikmət var. Yəni, mən fərri adam olsaydı tanıyardım və yaxud da tanıyırım, müsəlman kimi tanımıram. Sizin dediyiniz kimi tanımıram. Peyğəmbər buyur, mən onu tanımıram. Kimdən danışırsınız? Dedilər, gəlin ya Rəsulallah, sizi onunla tanış eləyək, görün necə maşallah mömin adamdır. Götürüb gəldilər Peyğəmbərin yanına, hərçənd ki, Peyğəmbər mən bilən onu görmüşdü neçə dəfə. Peyğəmbər ona baxdı, qəribə bir reaksiya verdi ona. Nadir hallarda Peyğəmbər belə söz işlədərdi, çox nadir halda. Hər sözü Peyğəmbər hər adam haqqında deməzdi, ürəyində saxlayardı. Burada məqamı idi ki, Peyğəmbər bu sözü dedi. Ona baxdı, dedi, amma mən bunun alnında, üzündə şeytanın əlamətini görürəm. Birdən-birə təsəvvür eləyim, bu qədər təriflənən mömin qardaş, təqvalı, imanlı qardaş Peyğəmbərin reaksiyasına bax. Üzünə baxan kimi dedi ki, mən bunun üzündə şeytanın əlamətini görürəm. Ondan sonra dedi ki, sən bu məscidə qədəm qoyanda fikrindən keçdimi ki, məndən üstün adam yoxdur burada ibadətdə, zöhddə, təqvada. Bu da ki, maşallah düz adam idi, dedi, bəli, keçdi. Bu qədər də səmimiyyəti də var idi hələ bir qədər. Dedi, hə, elə düz deyirsiniz, mən bura gələndə dedim ki, bunların hamısından qabaq deyəm mən zöhddə, təqvada, imanda. Peyğəmbər buyurdu ki, birdən kimsə durub bunu indi öldürsə, İslamı böyük bir fitnədən xilas eləyib. Gələcəkdə bunun yaradacağı fitnədən. Zaman keçdi, bir gün Peyğəmbər qənimət bölür döyüş qənimətlərini. Belə dedi, bax, iədil, iədil, ya Rəsulallah, ədalətli ol, düzgün bölgə apar.
Bu maşallah çox ədalət tələbdir ki, Peyğəmbərə də ədalətsizliyi irad tutur. Peyğəmbər buyurdu ki, mən ədalətsiz olsam, bəs kim ədalətdilər? Mən də ədalətsizliyi eləyərəm. Bir nəfər durdu, bunu öldürsün. O söz yadına düşdü. Peyğəmbər buyurdu, yox, yox, lazım deyil. Yəni, məqsədim bu deyildi, durun, bunu öldürün. Məqsədim bu idi ki, bunun gələcəkdə bir dənə şər yaradacaq İslamsın ki, gəl görəsən. Zaman keçdi, keçdi, keçdi. Kim oldu bu? Oldu xəvaricin böyüklərindən biri. Ədalət tələb bu müsəlman. Əlinin müqabilində diyanan xəvaric dəstəsinin başçısı bu idi. Tarixə baxın. Peyğəmbər onu demək istəyirdi ki, ibadətinə aldanmayın. Zahirinə aldanmayın cəmatın. Əliyə qarşı çıxdı nə ilə? Ədalət şuarı ilə. Ədalət tələbi ilə. Həzrət Əliyə gəldi, dedi ki, tövbə elə, əstəğfirullah de, istiğfar elə ki, sən bağışlayaq, yoxsa sənə qarşı çıxacaq, səninlə vuruşacaq. Küfədə yüzlərlə adamın ölümünə səbəb oldu bu insan. Maraqlısı da budur ki, soruşdular, ya Əmir Əl-Möminin, bunlar münafiq idilər, xəvaric. Münafiq bilirsiniz də kimmələrə deyirlər. Münafiq ən alçaq təbəqələrdən biridir. Yəni, o adamlar ki, din ürəyində imanı yoxdur. Məqsədli şəkildə özünü mömin kimi göstərir. Qəlbində imanı olmayan adam. Münafiq buna deyirlər. Peyğəmbər buyurdu ki, Həzrət Əli buyurdu, xeyr, onlar xəvaric münafiq deyildi. Onlar səhv başa düşmüşdülər dini. Səhv başa düşmüşdüləri otur təhlil elə ki, niyə? Hansı xislətlər dini bunların zehnində əymişdi? Ədalət tələbliyi nə üçün idi mənfəətə çatmaq üçün? O qədər mənfəət pərəsti ki, dini də vasitə edir ki, öz mənafeyinə çatsın. Bunlar haqqında Peyğəmbər buyurmuş ki, bunlar mariqindir. Mariqin bilirsiniz nədir? Mariqin ərəb dilində mərəqə feyli. Ox kamandan çıxır, oxu atırsan kamandan necə sürətlə çıxır, ona mərəqə deyirlər. Oxun ən sürətli hərəkəti. Yəni, bunlar sürətlə dindən çıxarlar. Mariqin xəvaric haqqında Peyğəmbər buyurmuşdu ki, səndən üç dəstə vuruşar, biri də mariqindir, dindən çıxmışlardır. Xəvaric xarici bu mənadadır. Xəvaric nədir? Yəni, dindən çıxmış, xaric olunmuş. Bunlar dindən sürətlə çıxdılar. Çünki nadürüst şəxsiyyətləri var idi, nadürüst adamlar idi. Şəxsiyyətsizlikləri səbəbindən dinə gəlmişdilər. Bugün də belə dindarlar var. Hamı ilə davadadılar, hamı ilə. Elə başa düşür ki, dindar varlı adama düşmən olmalıdır. Bu o qədər mənfəət pərəst adamdır. O qədər özü üçün hər şey istəyir. Bir dənə zəngin adam görəndə əsəbləşir bu, paxıllığını çəkir. Deyə bilmir bunu, gəlir özünü dindar kimi ədalətdən danışır. Allah bunu zəll eləsin, Allah ona lənət eləsin. Bu elə bilir ki, dinin məqsədi kasıb eləməkdir cəmatı. Bu belə başa düşür. Ona görə varlığı dinə zid bilir, amma özünə çatanda ədaləti şuar eləyib nəyəsə sahib olmaq istəyir. O solçu ideyalar var dünyada. Demirəm, hamısı çox vaxt sol təmayüllü insanlar, sosialist düşüncəli insanların əxlaqını da təhlil etsə, görərik ki, onların içində bu xislətlər var. Ədalət, ədalət deyir. Bunlar kiminsə zəngin olmasını əzm eləyə bilmir. Bolşevik düşüncəsidir bu. Sovet dönəmində İnqilab zamanı faktiki olaraq şuar belə idi ki, hamı kasıb olsun. Demirdilər, hamı varlı olsun. Əslində, bu deyildi, yəni məqsəd bu idi ki, hamı kasıb yaşasın. Bunların o fəhlə sinifi deməkdə də bu idi ki, bunlar, demirəm, bunun hamısını, bəzi sol ideyası olan insanlar, solçuluğa meyilli insanlar da oradan da ədalət tələbdir, orada görür, o vasitə ilə təmin eləyir öz ədalət tələbliyini, o öz yerində. Amma bunların əxlaqi xüsusiyyətlərini təhlil etsək, görərik ki, bunların bir çoxunda həsəd var, mənfəət pərəstliyi var, özləri üçün istəyirlər və hər şey və kimdəsə nəsə görəndə qıcıqlanırlar. Ona görə də ictimai ədalət şuarı ilə 1000 dənə cinayət eləyirlər.
öz içindeki olan agresyonu insanlara tökürler. Bir nəfəri Peyğəmbərin yanında məsələn tərifləyirdilər və yaxud da Peyğəmbər bir cavan oğlan görürdü dindar. Birinci sualı buydu ki, əlindən nə gəlir başqa? Bacarığın, qabiliyyətin, hansı peşənin sahibisən? Deyəndə ki, heç nə deyərdi ki, səqətəmin eyni, gözümdən düşdü. Gözümdən düşdü bu adam. Niyə görə? Soruşurlar, ya Resulallah, bu dindar cavan niyə gözündən düşdü? Çünki bunun bir işi peşəsi yoxdur, qorxuram dini çörək ağac eləyər. Qorxuram sabah din vasitəsilə nəsə qazanmaq istəyər. Din olar bunun çörək ağacı. Görün, nə qədər gözəl Peyğəmbərimiz var. Hər məsələyə necə dəqiq qiymət verib. Peyğəmbər bunu bəyan eləmək istəyir. Səqətə min eyni, yəni bacarıqsız adam, qabiliyyətsiz adam dinə gələrsə, sabah din vasitəsilə nəsə qazanmaq istəyər. Bu da çox pis haldır insan üçün. İnsan zəifliyi səbəbindən yox, güclülüyü səbəbindən dinə gəlməlidir. Acizliyi səbəbindən yox, şəxsiyyətində olan güclü xüsusiyyətlər bunu dinə vadar eləməlidir ki, din şəxsiyyətli adamların əqidəsidir. Bu acizlik səbəbindən dinə gəlib, bacarıqsızlıq səbəbindən, fərasətsizlik səbəbindən, heç nə əlindən gəlməyib, deyib, neyim, gedim dinə, girim görüm, burada nə qazanıram özüm üçün. Hörmətdən, etibardan, puldan, paradan cibimi doldurum. Bu insanlara baxıb Peyğəmbər deyir ki, bunun ki dinə gəlib, heç bir həyatda əlindən bir iş gəlmir, gözümdən düşdü bu insan. Çünki belə insanlar qorxulu olurlar. Dindən istifadə edirlər. Bacarıqsız insandır. Və özləri xarab olur. Dini xarab eləyir, başqalarının gözündə də din haqqında pis təsəvvür yaradır. Mən bu barədə çox danışmışam. Bəziləri elə bilir ki, uğurlu insan, şəxsiyyətli insan özü üçün bir gün ağlayar. Bir dəstə əlindən heç nə gəlməyənlər gedər dindar olar. Səhv təsəvvür yaranır. Bekara var adamlar da gedib dolçublar məscidlərdə dua edirlər, namaz qılırlar, sinə vururlar, nəmlənirlər. Başqa əllərindən bir şey gəlmir ki, başqa iş görsünlər. Və deyib, mən ki, özümün bacarığım, istedadım var, mənim dinə nə ehtiyacım var? Din avara bekar adamların, zəif, şəxsiyyətsiz adamların yeridir. Peyğəmbər ona görə deyir, bu gözümdən düşdü. Uzaq görən bir söz deyir. Deyir, vay o gündən dinə belə adamlar da oluşsun. Ki necə ki, bəzən də təsir ki, günümüzdə də var ki, xeyli çoxalım belə insanlar. Əslində, dindar ən bacarılı, ən uğurlu, ən qabiliyyətli insan olmalıdır. Elə səviyyədə olmalıdır ki, cəmat buna baxsın, desin, maşallah, bunun vasitəsilə dinə rəğbət yaransın. Neçə dənə belə adam tanıyırsınız? Ki bu, şəxsiyyəti ilə tanınıb. İnancına söykənib, imanın arxasında gizlənib, etibar qazanmayıb. Baxırsan, bacarıqlı oğlandır, qabiliyyətlidir, savadlıdır, məsələn, neçə dənə dil bilir, ya dil bilmir, elmi cəhətdən güclü deyil, iş bacarığı var, zəhmətkeş insandır, qabiliyyətli uğurlu adamdır. Bunun elə varlığı dinə cəzb edir insanları, bir dənə belə adamın varlığı. Amma 10 dənə avara tüfeyli insan, 100 dənə, 100 min dənə adam dolsun məsidlərə, daha da qasırdacaq canatı. Ona görə dedim, bəzi adamlar çox şəxsiyyətlidir deyə dinə gəlmir. Belələrini görür, deyir, din budursa mən özümə sıxışdırmıram bundan bir zərcədə diyanım. Bəziləri var idi, özünə sıxışdırmırdı kasıblarla diyansın, Peyğəmbərə deyirdi, ya Rasulallah, bunları uzaqlaşdır, gələk yanı. Onları nəzərdə tutmuram, söhbət kasıb varlı söhbəti deyil, qabiliyyətlilik, bacarıqlılıq, mədəniyyət, şəxsiyyət məsələsindən danışıram.